Salam dəyərli izləyicilərim, kanalıma xoş gəldiniz. Hər kəsin sevimlisi, bəyənilən, sevərək dinlənilən müğənni Damla öz sosial media hesabında həyat yoldaşı və prodüseri olan Şamillə yeni foto görüntülərini paylaşıb. Damla və Şamil cütlüyünün bu foto görüntülərinə çox sayda bəyənilər, şərhlər, xoş sözlər gəlib. Damla və Şamil cütlüyünün sözü gedən foto görüntülərini sizlərə təqdim edirik. Buyurun, xoş izləmələr.